Gördüm bir nəfər, gördüm. Enemies ahead. İki nəfər hətta, iki nəfər gəldi. İki nəfər gəldi. İki nəfər gəldi. Drop adam yetti, gedmiyor. Gecikdi. Gecikdi. Çatı. Gedək pusaq, ama drop'a girmeye. Sürdə sür, iki maşın gedək elə. İki maşın gedərdi. Fərqlər bilmiyorum. Drop'a getdilər ha. Kimdə atan, atmayın, atmayın. Drop'a yan adamlar var, drop'a yan adamlar var. Atmayın, atmayın, yerinizi bildirir, atmayın. Gel bu sağdan gir, sağdan gir, buradan podyama kal, podyama. Sakla, sakla indi. Sakla burada. Abi bak indi gelin. Onlar pusa da bilir orada. Qabağımda. Al bu qabaqlaşam oralardan var. Qabağımızdaydı. Uşaqlar, gəlin drop'un yanına, bunu yandaşımızı bırak. Sonra bunlara baxar vəziyyətinə. Şundadılar. Qabağındadır. Tam mən haldan vurdum. Benim dağın başındadır. Allah 6x'an onun beynini partladarım. Beynini partladarım onu. Onu çıxanda şikayet edeceğim ben. Titiydi ya da ne bileyim. Ağacın dalından ben. Ya buradadılar. Gördünüz yerini, bak burada. Enemies ahead. Enemies ahead. Uşaqlar, bunlara bir saniye inmek lazım, sağ sol girmek lazımdı. Geçen zamir, geçen. Uşaqlar, gelin sağdan rush edin. Uşaqlar, yakınlaşın, kim oradadır? Aşağıya vurublar ki. Sen de bak vurdular. Sabahın xeyri, ani zat. Zat'a bak, bir saattir mənim vurdular, deyin sənimle bak vurdu. O titiydi, onu çıxanda şikayet edeceğim. Ağacın dalından mənim vurdu. Ama açıldasın ha. Zamir çox girmə Zamir, vuracaqlar indi deyək sən, çox girmə. O arxadan girirəm bunu, arxadan rush eləyəcəm bunları. Okay. Sən orada başını qat girmə. Okay. Mehdi sən ona kömək elə, Zamirə kömək elə, mobil oyuncudur. Ama buradan arxadan bir dən baxım, göm sprey ata biləcəm bunlara. Zamir tələsmə Zamir, tək deyirlər onlar. Birim vurdum burada.
Ama tərəsmə. Vurdum onda. Enemies ahead. Gəl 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 yaraşdırıq onu. Dörd nömrə sən başvadanın. Bu nə oyunda oynayırsan sən qaqaş? Hə? Can vur, can vur. Zaten. Tələssiz hocalar, tələssiz. Gir, gir, gir alana, gir adamsan, gir alana. Gir alana. Eşitirsən, səsim gəlir. Üç nəfər. Qaqaş qərarlaşdı, birin vur da. Ayrıca çətin olacaq, çətin olacaq. Ancaq alanı bizə versin, sprey atam. Kaskını da getirəcək. Demir gülüb, bu ilə bağa çürüm, nəyə düşür? Yuxarı atsan, eyni zatsan, tepə dal. Sən axı bir CD. Tepə daldı, tepə dalı. Nə idi? Ola vuran olsaydı. Oy, mamuska. Vurdu məni, vurdu məni. Qaldı. Yumaq pol nə elə idi? Bəşə. Bəşə Nizad. Onun içində can batsa. Sizin beyninizi partladaram. Sizin beyninizi partladaram. 6x sprey. 6x sprey.